Salam, salam, salam. Necəsən? Hadi salam aleyküm. Hər vaxtınız xeyirli olsun. Bu ağsaqqalı da çək, bizim ağsaqqallı. Xırdalan şəhərindən salamlayıram sizi. Yenə kasıbların dostu dayı gəlib. Sizə bir dənə ev çəkir Xırdalan şəhərində. Düz marşrut dayanacağının tam yaxınlığında 20 yanvar Memar Əcəmi istiqamətində işləyən marşrut dayanacağında 2 otaqlı belə bir xudmanı həyəti olan evimizi çəkib təqdim edirik. Gəl. Burada mətbəx hissəsi yerləşir. Sanitar qovşağını çək, sonra otaqlara keçək. Bura sanitar qovşağıdır. Aksesuarlar qoyulub, mətbəxi yığılıb. Xırdalan şəhərində xəzinədən yuxarıda yerləşir. 119 nömrəli marşrutun axırıncı astanovkasına yaxın olan bir ərazidə. Düz yola yaxın bir istiqamətdədir. Yolun kənarındadır. Rahatlıqla burada həyətində balaca bir obyekt də tikib eləmək olar. Alver eləmək olar. Yəni evdə də rahat yaşayın. Xudmani bir evdir. Otağı iridir. Bax bura zal hissəsi, bax bu zal hissəsi. O görürsən bax belə bir zal. Qoşa daşlandı ya bax. Qoşa daşlandı. İri zal hissəsi var. Qiymət. Qiymət 44 min manata. 2 otaqlı həyət evimizi sizə təqdim edirik. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın. Gəl qardaş. Buranı çəkdin. Atır. Bu da bir yataq otağımız. Bax belə bir geniş. Bütün pəncərələrin qarşısı da açıqdır. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun.